علي فساحت علي بلاغت علي كرامت مولا. Məscidin hökmləri. Məscidin yerini, tavanını, damını, içəri tərəfdən divarını murdarlamaq haramdır. Hər kəs bunların nəcis olduğunu bilsə, dərhal nəcasəti aradan qaldırmalıdır. Ehtiyat vacibə görə məscidin divarını çöl tərəfdən də murdarlamaq olmaz. Əgər nəcis olsa, gərək nəcasəti aradan qaldırsınlar. Amma əgər vəqf edən şəxs həmin hissələri məsciddən hesab etməsə, vacib deyil. Əgər bir kəs məscidi paklaya bilməsə və ya lazımi kömək edə bilməsə, yaxud avadanlıq tapa bilməsə, məscidi paklamaq ona vacib deyil. Amma ehtiyat vacibə görə onu paklaya bilən bir şəxsə xəbər verməlidir. Əgər məscidin müəyyən yeri nəcis olsa və onu qazmaqdan, uçurmaqdan başqa yolla paklamaq mümkün olmasa, oranı qazmalı və ya çox uçurulması lazım gəlməzsə, uçurmalıdırlar. Qazılmış yeri doldurmaq, uçurulmuş yeri düzəltmək vacib deyil. Amma əgər oranı nəcis edən şəxs qazsa və ya uçursa, imkan olan surətdə qazdığı yeri doldurmalı, uçurduğu yeri təmir etməlidir. Əgər hər hansı məscidi qəsb edib yerində ev və s. tiklilər, tiksələr, yaxud şəhər və ya kəndin küçə və xiyabanlarının genişləndirilməsində məscidin bir hissəsi küçəyə düşsə, belə ki, daha ona məscid deməsələr, yenə ehtiyat vacibə görə oranı nəcisləmək haram, paklamaq vacibdir. Cənazəyə qusul verməzdən qabaq məscidə qoymaq, nəcasət məscidə sirayət etməsə və ya ehtiramsızlığa səbəb olmasa maniyəsi yoxdur. Amma daha yaxşı olar ki, cənazəni məscidə qoymasınlar. Lakin qusul verdikdən sonra eybi yoxdur. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm məscidini, imamlar aleyhissalamların hərəmini nəcis etmək haramdır. Əgər nəcis olsa və nəcasətin orada qalması ehtiramsızlıq olsa, onu paklamaq vacibdir. Hətta ehtiyat müstəhəbbə görə ehtiramsızlıq olmasa da paklamaq lazımdır. Əgər məscidin həsiri, palazı, xalçası nəcis olsa, ehtiyat vacibə görə suya çəkilməlidir. Amma suya çəkmək səbəbi ilə xarab olsa və nəcis olan yeri kəsmək daha yaxşı olsa, gərək kəsilsin. Əgər nəcis edən kəs oranı kəssə, xəsarəti ödəməlidir. Nəcasətin eyninin qan, böl və s. kimi məscidə aparmaq ehtiramsızlıq olarsa haramdır. Həmçinin nəcis olmuş şeyləri, nəcis ayaqqabı və s. nəcis paltar kimi şeyləri ehtiramsızlıq olacağı surətdə məscidə aparmaq haramdır. Əgər əzadarlıq, rövzəxanlıq, matəm, dini bayramlar və s. kimi mərasimləri təşkil etmək üçün məsciddə çadır qursalar və qara vursalar, çay, yemək hazırlamaq üçün lazım olan avadanlıqları məscidə aparsalar, bu halda əgər bu işlərdən məscidə zərər çatmazsa və namaz qılmağa mane olmazsa, eybi yoxdur. Ehtiyat vacibə görə gərək məscidə qızılla zinət verməsinlər. Həmçin insan və heyvan kimi ruhu olan şeylərin şəkilini məscidə çəkməsinlər. Ruhu olmayan şeylərin gül, ağac və s. budaqları şəkilini çəkmək məkruhdur. Əgər bir məscid xarab olsa da, onu satmaq yaxud hər hansı bir mülkə qatmaq, üstündən yol salmaq olmaz. Məscidin qapı, pəncərə və s. kimi şeylərini satmaq haramdır. Əgər məscid xarab olsa, onları satıb həmin məscidin təmirinə sərf etmək lazımdır. Amma əgər həmin məsciddə gərəksiz olsa, başqa məscidlərə məsrəf olunmalıdır. Əgər başqa məscidlərə də lazım olmasa, satıb pulu ilə mümkün olan surətdə həmin məscidi təmir etməlidirlər. Əgər mümkün olmazsa, sair məscidlərin təmirinə sərf edilməlidir. Məscid düzəltmək, xarab olma ərəfəsində olan məscidi təmir etmək müstəhəbdir. Əgər bir məscid təmir edilməsi mümkün olmayacaq dərəcədə xarab olsa, onu uçurub yenidən tikmək lazımdır. Hətta xarab olmayan məscidi də cəmaatın ehtiyacını təmin etmək üçün söküb genişləndirmək olar. Məscidi təmizləmək, çıraqban etmək müstəhəbdir. Müstəhəbdir ki, məscidə getmək istəyən bir kəs özünü ətirləsin, pak-pakizə, gözəl və qiymətli paltarlarını geysin, ayaqqabısını diqqətlə yoxlasın ki, nəcis olub olmamasını yəqin olsun. Məscidə daxil olanda əvvəl sağ ayağını,
Çıxanda isə sol ayağını açsın. Hamıdan tez məscidə gedib, hamıdan gec məsciddən çıxsın. Bir şəxs məscidə daxil olsa müstəhəbdir ki, məscidə ehtiram və salam niyyəti ilə iki rəkət namaz qılsın. Əgər başqa müstəhəb və ya vacib namaz qılsa, kifayətdir. Məsciddə yatmaq, əgər çarəsizlik üzündən olsa, dünya işləri barəsində söhbət etmək, nəsə bir şeyi düzətmək, öyüd nəsihəti olmayan şiirlər oxumaq məkruhdur. Həmçin ağzın, burnunun suyunu sinədən gələn bəlğəmi məscidə atmaq, itmiş şeyi tələb etmək, öz səsini ucaltmaq məkruhdur. Amma azan üçün səs ucaltmağın maniyəsi yoxdur. Uşağı və dəlini məscidə buraxmaq məkruhdur. Amma əgər uşaqların oraya gətirilməsi başqalarının narahatçılığına səbəb olmazsa və onlarda namaza, məscidə qarşı məhəbbət yaranmasına səbəb olarsa müstəhəbdir. Bir kəs sarımsaq, soğan və bu kimi şeylər yeyib ağzından gələn qoxu ilə cəmaata əziyyət verərsə, məscidə getməsi məkruhdur.